Rekord olunur uşaqlar dərsi. Qıraqda qırmızı ışıq olmalıdır. Bəli, müəllimə. Aha. Çünki bəzən bir qoşulmayan tələbə var. Deyib ki, dərsi rekord edin, zəhmət olmasa baxın. Aha. Deməli, isimlər dedik ki, simple, derivative, compound. 3C bölünür. Və derivative noun, düzəltmə isimlə bilir ki, suffix və prefix, yəni şəkilçilər vasitəsilə düzəlir. Bunlardan biri də şib şəkilçisidir. Ship ile biten bütün isimler derivative, düzeltmedi. Mesela friendship, championship, leadership. Ama ship özü hem de ayrıca bir müstəqil sözdür. Ne demektir ship'in öz mənası? Ne demektir ship? Gəmi demektir. Ona göre ship ile biten 5 isim var ki, bunlar compound, mürekkep hesab olunur. Bunlar hansılardır? Battleship, yani döyüş gəmisi. Spaceship, kosmik gəmi. Airship, hava gəmisi, desertship, səhra gəmisi, warship, müharibə gəmisi. Belə, yerdə qalanıma bunlardan başqa, yerdə qalan ship ilə bitən isimlər hamısı derivative, düzəltmədir. Belə, indi keçirik isimdə əsas bölməyə sayılan və sayılmayan isimlər. İsimlər bilir ki, iki böyük qrup ayrılır. Sayılan countable, sayılmayan uncountable. Birinci başlayaq sayılmayan isimlərdən. Yəni, adından da göründüyü kimi biz onu rəqəmlərlə saya bilmirik. Məsələn, götürək su. Əgər sayılan sayılmayan ismini necə fərqləndirə bilərik? Rəqəmi qoyun qarşısına. Ki, görün, bir su, iki su deyə bilərik mi? Yox, deməli, bu uncountable sayılmır. Bu sayılmayan isimlər barəsində olan testlərdə əsas nəyə diqqət edək? Sayılmayan isimlərin əgər qarşısında siz hər hansı bir, daha doğrusu article, an article gördüksə, bu doğru deyil. Çünki an article yalnız necə isimlərlə işlənir uşaqlar? Sayılabilən tək. Məsələn, götürək e-book, bir kitab. Çünki an, one rəqəminin sinonimidir. Sonra sayılmayan isimlərin qarşısında hər hansı bir rəqəm olarsa bu doğru deyil. Çünki adından da gördük ki, biz bunu saya bilmirik. Sonra sayılmayan isimlər deməli cəmlənə də bilməz. Deməli sonunda S şəkilçisi varsa bu səhvdir. Məsələn, götürək sugar. Sugar şəkər sayılmır. Sonunda S varsa doğru deyil. S sugar olarsa doğru deyil. Və yaxud da qarşısında hər hansı bir rəqəm işlənərsə, to sugar bu da doğru deyil. Bunlar barəsində indi axırda məlumat verəcəm. Qarşımıza çıxan, qarşımıza çıxan ən çox sayılmayan isimlər, yəni testlərdə ən çox hansılar qarşımıza çıxa bilər? News. New-nu bilirik ki, yenidir, bəzilər bunu fərqləndirə bilmir. News, xəbər sayılmır. Advice, nə deməkdir advice? Məsləhət. Progress, irəliləyiş. Information, məlumat. Money, pul. Sonra maddə bildirən isimlər sayılmış uşaqlar. Gold, qızıl, silver, gümüş, iron, dəmir. Amma bəzi sayılmayan isimlər var ki, məsələn, mən deyə bilmərəm də, tutaq ki, knowledge. Bu doğru deyil. Knowledge bilikdir, sayılmır. Qarşısında sayılmayan isim en artıqlı olarsa bu doğru deyil. Amma məsələn, knowledge bilik, life, həyat, time, vaxt mənasında sayılmır. Və biz bu isimlərin qarşısında əgər sifət işlədərsək amma, o zaman mütləq en artıqlı olmalıdır. Baxın, sadəcə sifət təyin edici olarsa, a deep knowledge, dərin bilik, a hard life, çətin həyat, a good time, gözəl vaxt, aydındır. Deməli, bunlar an artıqlından işlənmir adi halda. Sadəcə qarşısında sifət olarsa işlənə bilər. Eyni zamanda uşaqlar, bu fəsillər məsəl üçün spring, summer, winter və günün yemək hissələri var, breakfast, səhər yeməyi, dinner, nahar, lunch, kəlyan altı. Bunlar rəsində sayılmır. Baxın, məsələn, mən deyəndə ki, deyirəm ki, səhər yeməyi yedim. Deyirəm ki, I had breakfast. Görürsünüz, artikl işlətmədim. Amma və yaxud da deyirəm ki, spring comes after winter. Görürsünüz, heç fəsillərin qarşısında da artikl olmur. Sifətlər və bu, daha doğrusu fəsillər və bu günün yemək hissələri də knowledge, life, time kimdə əslində. Biz onların qarşısında an artikl nə zaman işlədə bilərik? Əgər qarşısında hər hansı bir sifət varsa. Məsələn, cold winter deyəndə necə deməliyik?
a cold winter. Yaxud da tasty dinner, dadlı nahar. Qarşısında sifət var. Onda a tasty dinner olacaq. Aydındır. Belə. Daha sonra deməli uşaqlar mücərrəd isimlərdir. Hava ilə bağlı isimlərdir. Əslində bizim dilimizdə buzbuları demək olar saymırıq. Amma ingilis dilində bu hava ilə bağlı isimlərin demək olar əksəriyyəti sayılır. Bu istisna isimləri mütləq əzbərləmək lazımdır ki, niyə bilməliyik? Çünki biz bu isimləri harda görsək qarşısında en artıqlı olmalıdır. Məsələn, o istisnalar hansılardır? Cloud bulud sayılır. A cloud bulud, clouds buludlar cəmlənə də bilir. Wind, a wind. Məsələn, niyə bilməliyik? Windin gördüm ki, yazır ki, wind qarşısında artikl yoxdur, doğru deyil. Ya cəm halında olmalıdır, ya da artikl qəbul etməlidir. A wind, winds. A storm, fırtına. A thunderstorm, göy gürültülü fırtına. A frost, şaxta. Bunlar hər zaman artikl qəbul edir, amma cəmlənmir bu üçün. A hurricane, qasırğa sayılandır. A tornado. Fəlakətlərin hamısı sayılır uşaqlar. Fəlakət elə özü nədir? Disaster. A disaster. A flood, daşqın. A volcano, vulkan. An earthquake. Nə deməkdir earthquake uşaqlar? Zəlzələ. Düzdür. Bunlar hamısı sayılan isimlərdir. Sonra mücərrəd isimlərdə, məsələn, yadda saxlayaq ki, beynimizin içində olan hər şey sayılır. Beynimizin içində nə ola bilər? Fikir, arzu, problemlər. Arzu nədir? A wish, arzu. A dream, arzu. Bunlar sayılır. A joke, zarafat. A problem. Bunlar görsə hamısı cəmlənə də bilər. Problems. Fikir sözü, an idea, a thought, an opinion. Üçü də sayılır. Daha sonra impression, təəssürat sayılan isimdir. Impressions cəmlənə də bilir. Daha sonra bu dənli bitkilərdən məsələn pinoxud, bin lobya biz bunları çəki ilə ölçürük deyə saymırıq. Yəni sayılan isim hesab olunmur da. Amma ingilis dilində sayılır və cəmlənir də. Biz ümumiyyətlə biz bunlara bu istisna isimlər var. Niyə sayılan deyil? Bu demək deyil. Mən onları 1, 2, 3, 4 belə rəqəmlərlə sayacağım. Məsələn, tutaq ki, bir daşqın, iki daşqın, elə bu ona görə deyil bu. Ona görə sayılan hesab olunur ki, artikl qəbul etdiyinə görə. Sonra salary, maaş, a distance, məsafə, a population, əhali, a period, müddət. Və bunları da diqqət edin, qarşısında artiklını verməliyik. Sonra bu testlərdən çox uşaqlar, bu dörd söz qarşımıza test çıxacaq. Mənzərə iki cür deyilir də ingilisində, var view, var scenery. Amma bunlardan biri sayılır, biri sayılmır. Qarşısında artikl yazdığım a view sayılır. Amma scenery sayılmır. Görsünüz, yəni 13 yazmışam, yəni uncountable-dır. A proof, sübut. Evidence, sübut. İkisi də sübutdur. Amma evidence sayılmır. Yəni, deyə bilməzsiniz ki, an evidence. Yaxud da evidences, əs qəbul etmir. Amma a proof, bu sayılır. Proofs cəmlənir də. Sonra, bəzi isimlər var ki, onlar həm sayılan, həm sayılmayan hesab olunur. Çünki onların iki mənası var. Məsələn, wood. Nə deməkdir wood? Həm odun, həm meşə. Meşə kimi sayılır. Iron, dəmir. İkinci mənası, ütü. Glass, şüşə və stəkan. Şüşə kimi sayılmır. Hair, saç və tük. Tük kimi sayılır. Time. Vaxt və dəfə. Dəfə kimi sayılacaq. Bir saniyə uşaqlar. Sonra paper, kağız və qəzet. Qəzet kimi sayılır, kağız kimi sayılmır. Work üç mənası var work-un. Həm iş, həm yaradıcılıq, həm də əsər. İş və yaradıcılıq mənasında sayılmır, amma əsər kimi sayılır. Deyir ki, məsələn, Nizami Gəncəviz creative work. Creative work, yaradıcılığı. Sonra land, biri var torpaq, vətən. Bu kimi sayılmır, ölkə kimi sayılır. Room, bilirik, otaq mənasını bilirik. Bu sayılır. Sayılmayan sim kimi boş yer mənasındadır. Chicken, biri var cücə, toyuğun o yumurtadan çıxan balığı. Biri var qızardılmış toyuq. Yemək kimi sayılmır, amma cücə kimi sayılır. Belə,
Elim və oyun adları uşaqlar sayılmayan isimlərdir. Biosuz deyirəm, I play football. Artikel işlətmirəm. I play volleyball. I like volleyball. Amma onların bəziləri var ki, sonunda S-i var. Phonetics, physics, fizika, math, billiards, dominos, athletics, atletika, gymnastics. Bu S-lər özünün S-idir. Öz kökünün S-idir. Yəni, bunlar o demək deyil ki, cəmdir. Bunlar xeyir. Bunlar hamısı elm və idman adıdır, oyun adıdır və sayılmır. Burada bir dənə bura diqqət edək. Drafts. Drafts nədir? Şaşqı oyunu, dam oyunu və təbii ki, necəsimdir? Sayılmayan. Amma drafts eyni zamanda plural, cəmsimdir. Draftın ikinci mənasını bilən var? Draft. Həm də nə deməkdir? A draft. Ekranda əslində görürsünüz. Layihə deməkdir, proyekt deməkdir və sayılan isimdə cəmlənə bilir, olur nə? Drafts. Deməli, drafts həm proyektlər, həm də şaşqı oyunu deməkdir. Bu, sizə söz ehtiyatı kimi də, definition-da da düşə bilər. Kursun sınavında da düşmüşdür. Baxın, bu söz. Fikir verin, bu ayla yazılır. Bir də var, oyla yazılan. Drought. Bu, drought oxunur. Quraqlıq deməkdir. Və təbii ki, bu mənada da sayılmayacaq. Belə, sayılma isimlər haqqında bu qədər. İndi keçirik sayılan isimlərə. Countable nouns. Sayılan isimlər, uşaqlar bilirik ki, sayılırsa deməli həm an artıqlı ilə, həm z artıqlı ilə də işlənə bilirlər. Və cəmlənə də bilirlər və isimlərin bir neçə cəmlənmə yolu var. Birinci cəmlənmə yolunu bilirik. Adi qaydada necə cəmlənir? İsmin sonu S, ES artırırıq. For example, a map, maps. Bu, sadə bir şeydir. Və ES-i nə zaman artırırıq ismin sonuna? Əgər isim O, X, Y, S, H, C, H, T, C, H, double S, F, F ilə bitərsə. F ilə bitəndə, məsələn, götürək scarf. Cəmlənədə nə baş verir? F çevrilir V-yə, scarfs olur. Amma bəzi F ilə bitən isimlər var ki, onlar cəmlənəndə F çevrilmir V-yə və sadəcə S əlavə edirik. Bunlar əsasən sonu qoşa F ilə bitən isimlərdir. Məsələn, a cliff, qaya. Cəmlənəndə görsək sadəcə S əlavə etdik, çevrilmə olmur. A roof, dam, roofs olacaq. A muff, kütbeyin adam, muffs olacaq. A safe, safe, pul saxladığımız yerə deyirlər də şaqlar. Believe, believe, believes, inam. A chief, chiefs. A handkerchief, əl dəsmalı, handkerchiefs. Yəni, bunlar istisnalardır. Belə, kökündən dəyişənləri mən sizdən soruşum. Kökündən dəyişənləri hamımız bilirik yəqin ki. Məsələn, mən necə olur cəmlənəndə? Men. Men. Women. Women. Tooth. Teeth. Teeth. Foot. Feet. Goose. Geese. Sonra, a mouse. Mice. Louse. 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 Louse nedir? Bit bire. Louse bit biredir. Bir de ox. Oxen. Oxen. Child. Children. Bunları bilirik. Yani güce hansı grupta sorursan bilmeyen yoktu bence. Böyle. Üçüncü grup uşaqlar. Teki cəmi eyni olanlardır. Bunlar da yəqin ki bəziləri bilirsiniz. Təki cəmi, məsələn, kim bilir? İzah verirəm yenə də. Hansı təki cəmi eyni olan isimlər tanıyırıq? Demək olar, sheep, deer. Aha. Fish. Fish, bəli. O heyvan adlarıdır uşaqlar. A sheep, qoyun, a fish, balıq, a swine, donuz, a deer, maral, qızıl balıq, alabalıq, a trout, qızıl balıq, a salmon. Bir də craft, gəmi. Baxın, bunlar cəmlənəndə siz bunların kökündə S gördünüzsə bu səhvdir. Ships, fishes, swines, qətiyyən olmur. Cəmlənəndə olduğu kimi qalır. A ship bir qoyun, ship qoyunlar. A fish bir balıq, fish balıqlar. Bəs biz bunları onda daha asan necə fərqləndirək bəs cümlədə bunlar təkdir yoxsa cəmdir? Çünki olduğu kimi... Xəbərə baxacaq. Əgər xəbər cəmdədir, yox, qarşısındakı təyin ediciyə də baxmalısınız. Əsas qarşısındakı təyin ediciyə. Qarşısında y artıqlı varsa təkdədir, yoxsa zəmdədir. Təkcə y artıqlı, həm an artıqlı, həm ziz, zərt, ziz, zərt necə cümlələrdən işlənir bu, o? Tək cümləli. Yəni, aha. Sonra each, every necə cümlələrdən işlənir? Tək cümləli. Tək cümlələrdən, bəli.
Deməli, qarşısında təklik bildirən təyin edici this, that, in, each, every varsa, onda xəbəri tək olacaq. Amma ümumiyyətlə heç nə yoxdursa, baxın, bura qeyd eləmişəm, görürsünüz, fish, leave olar, asla leaves olar. Leaves. Leaves olacaq. Sizinlə xətt çəkmişəm özdə. Uşaqlar, doğrudan bir şey deyim. Burada ümumiyyətlə tək və cəm xəbəri ayıra bilməyən tələbə varmı? Yəni, daha aydın izah verim ki, baxın, tək xəbər deyəndə, yəni qısa bir şeydir. Mən rəfədə belə sıxayım kimi yazıram. Tək xəbər deyəndə nə başa düşürük? Xəbər ümumiyyətlə harada durur? Birinci mübtədə gəlir, sonra xəbər gəlir də ingilis dilində, mübtədanın yanında. Əgər xəbər yerində is, was, has və fiilin sonunda s gördüsə, fiilin sonunda s gördüsə bu tək xəbərdir. Aha, məsələn, come, cəmdir amma comes təkdir. Play, cəmdir amma plays təkdir. Deməli, xəbər yerində xəbər yerində are, were, have və sadə fiil gördüsə, bu isə cəm xəbərdir. Yəni, sadə fiil fiilin kökündə go, play, come, aydındır. Fikir verirsə, sonu esililər təkdir. Amma isimdə bunun əksidir. Baxın, isimin sonunda kes cəmlikdir, fiilin sonunda kes təklikdir. Deməli, hər kisinin sonunda eyni anda es olanmaz. Məsələn, tutaq ki, cats, misal üçün, runs. Görürsünüz, ikisinin də sonunda s-dir. Xeyr, doğru deyil. İki s yanaşı durmur. Belə ipucunu yadda saxlayın. Hə, indi bura baxın. Dedik, bu təki cəmi eyni olan isimlərin qarşısında əgər heç bir artikl yoxdursa, heç nə yoxdursa, bunlar cəmdir. Onda leave olar, yoxsa leaves olar. Hansı da cəmi? Leave. Görürsünüz, xəç çəkmişim. Leave olacaq. Belə. Bəs bunların qarşısında uşaqlar. The fish, the sheep, the swine, the deer. Ziyat qılarsa bəs necə olar xəbəri? Tək olar, yoxsa cəm olar? Tək olar. Tək demən. İkisi də ola bilər. İkisi də ola bilər. Çünki z artikli necə simlərdən işləyir? Z nə artikli ümumiyyətlə? Müəyyənlik. Z müəyyənlik, müəyyən olan bir şey göstərdi. Z həm təkin, həm cəmin, həm sahil ismi qarşısında işlənə bildiyinə görə, ona görə biz ucu burada ayıra bilmirik də. Z fish deyəndə mən bilmirəm burada bir balıq var, yoxsa bir neçə balıq var. Aydındır. Ona görə siz uşaqlar, bu təki cəmi eyni olan simlərin qarşısında Z artikli gördüsə, həm tək, həm də cəm xəbəri düzgün götürməlisiniz. The fish is, the fish are. Misal üçün də testdə belə yazacaq ki, bir the sheep is grazing. Əsas da agreement bölməsində düşə bilər, mübtədə xəbər uzlaşmasında. İkinci cümlədə də yazır ki, tutaq ki, the sheep are grazing. Aha. Deməli, belə tipli test gördükdə nə etməliyik? Hər ikisini də doğru götürməliyik. Xəbəri tək də ola bilər, cəmdə. Aydındır. Qoyun otlayır, qoyunlar otlayır. Bəzən ola bilər ki, özündən əvvəl bizə hansı bir cümlə xatırlatsın. Misal üçün, yaza bilər ki, özündən əvvəlki cümlədə there is a sheep in the field. Sonra növbəti cümlədə tutaq ki, buranı boş qoyur, üç nöqtə qoyur. İndi mən burada is götürərəm, yoxsa are götürərəm? Is. Are, çünki ikinci dəfə təşkilələm deyə. Əvvəlki cümlədə tarlada yalnız bir dənə qoyun olduğumu deyir deyə, burada da həmin heyvan nəzərdə tutur, ona görə bir dənə. Bəli, bizə situasiya deyir. Əvvəlki cümlədə xatırladır, eşib deyir, bir qoyun var. Deməli, onda zəşib deyəndə əvvəlki cümlədəki bir qoyunu nəzərdə tutur da, onda burada nə olacaq? İz olacaq. Aydındır. Tutak ki, əvvəlki cümlədə desəkdir ki, there are some sheep. In the field. Uje növbəti bir dəqiqə. Buranı boş qoyur. Burada hansını götürərik? Is yoxsa? Çünki burada görürsünüz nə deyir? Sanki bir neçə qoyur. Çünki tam cəmdə onların cəmdə olsunlar. Bəli, özü əvvəlki cümlədə sanki nəzər tutub bir neçə qoyundu. Ona görə cəm olacaq. Aydındır. Dediyim kimi
Bayaqki vəziyyətdə olsa sadəcə tək bir cümlə verəndə təki də cəmdə düz götürür, amma özündən əvvəlki cümlə xatırlatsa oradakı üzrə saya baxırıq. Belə bu qədər. Sonra uşaqlar bu sıraya eyni zamanda bu təki cəmə eyni olan simlər sırasına bu üç isim də daxildir. Means, vasitə, species, növ, series, seriya. Bunların bu kökündəki S bizi çaşdırmasın. Bu S cəm şəkilsi deyil, özünün S-idir. Bunlar da ship, fish kimi eyni şəkildədir. Təkini cəminin necə ayıracağıq? Qarşısında yenə təklik bildirən təyin edici olarsa, an artıqlı, this, that olarsa bunlar təkdilər. Əgər heç bir şey olmasa cəmdilər. Məsələn, görsək species of fish deyəndə oca heç bir təyin edici yoxdur qarşısında. Deməli, onda cəm olacaq. Are different. Burada da yenə baxın, the species of fish deyəndə is olar, are olar. Xəbəri. Hər ikisi. Hər ikisi, bəli. Təki cəmi eynidir. Z də müəyyəni artıqlı olduğuna görə biz orada sayı tuta bilmirik. Ona görə hər ikisi doğrudur. Belə. Sonra mürəkkəb isimlərin cəmlənməsi. Bu dərsi izah edəndən sonra ekranı test verəcəm. Yəni testi müzakirə eləyəcək də bunlarla bağlı, nə onunla bağlı test. Ona görə dərsdən, ümumiyyətlə dərsdən test çıxmayın. Çox vacib işiniz olmasa əgər. Belə, dördüncü cəmlənmə yolu mürəkkəb isimlərin cəmlənməsidir uşaqlar. Eşitmişik də mother-in-law, sister-in-law, father-in-law. Nə deməkdir father-in-law? Qaynata. Qaynata. Və sister-in-law nədir? Baldız. Gəlin, baldız. Oh, sister-in-law baldızdır, daughter-in-law nədir? Gəlindir, daughter-in-law. Aha. Belə, editor-in-chief, mother-in-law, bu tipli mürəkkəb isimlər necə cəmlənir? Esi biz hansı tərəfə artırırıq cəmləndirəndə burada? Birinci tərəfə. Çünki belə deyimdə dəyişən isə. Görsünüz, mother-in-law, sister-in-law, brother-in-law birinci tərəfdir dəyişən. Ona görə S birinci tərəf artıdır. Mothers in law. Editors in chief. Sonra sonun mən... Possessive case olanda law-dan sonra əlavə edirdik. Deyəcəm indi. Possessive case-i də keçəcəm. Deyəcəm insanların arası olmayın. Sonun man woman-ın bitən isimlər uşaqlar. Necə isimdir? Mürəkkəb. Yəni compound. A policeman necə cəmlənəcək? Kökündən dəyişəcək. Policeman. Qarşısında durarsa gəl, onda hər iki tərəf cəmlənir. Man driver, men drivers. Driver-ın da sonra S qoyduq. Amma mənlə bitən bir neçə isim var ki, onunla simple noundur. Millət adları German, Norman, Roman. Bunlar sadədir. Niyə? Çünki biz burada mənləri ayırsaq, Nordu, Rodu, Gerdi. Belə bir söz olmadığına görə simple-dur. Deməli, biz bunları necə cəmləndirərik bu isimləri, simple-ları? S əlavə etməkdə. Bəli, bəli. Sonuna S əlavə edəcək. A German, Germans. Belə. Bəzi isimlər də var ki, uşaqlar, onlar xüsusi yolla cəmləri. Çünki onlar, necə deyim, alınma sözləri olduğuna görə hər birinin öz cəmlənmə yolu var. Deməli, a formula, düstur. Cəmlənəndə bu təkdir. Sonunda E olduqda formally oxunur. Bu, cəmdir. Fikir verin, sonu islə, a crisis, böhrən, analysis, təhlil, a basis, özül. Fikir verin, sonu is olanlar təkdilər, cəmlənəndə is es olur. Crisis, analysis, basis. Aydındır. Digər on, digərlər amma fərqlidir. Məsələn, bu datum, məlumat təkdir. Data, cəmdir. Phenomenon, təkdir. Fenomen türklərimiz, fenomena, cəmdir. Biz bunları niyə bilməliyik? Məsələn, agreement bölməsində qarşımıza çıxa bilər bunlar. Tutaq ki, deyirəm ki, the formally in the mass was ya da were difficult. Daha doğrusu belə deyim də. Özür istəyirəm. Aha, cümlə verir. Choose a correct variant. Tutaq ki, bu cümləni doğru götürə bilərikmi? Xeyr. Belə tipli testlər nəyinə bağlıdır? Mübtədə xəbər uzlaşmasıdır. Uşaqlar, baxın, baxıram, xəbər was təkdir. Mübtədə yerində amma iki isim var. Formally da var, mass də var. Xəbər indi mübtədə hansı olacaq?
Görsəz orada tutulan əvvəlki isim. Ay sağ ol. Əgər gördünüzsə isimlər arasında uşaqlar söz önü varsa in, on, on, two, four. Xəbər həmişə söz önündən öncəki isimlə uzlaşır. Düz istisnalar var ona amma agreement-də keçəcəyik. Söz önündən əvvələ baxırıq. Formally necə isimdir? Cəmsiz. Amma was təkdir. Necə olmalıdır? Formally. Belə. Sonra həmişə cəm isimlər, toplu isimlər və qoşa hissədən ibarət olanlar ingilis dilində həmişə cəm isim kimi qəbul olunur. Onların siyasını qeyd eləmişəm və buradan əzbəliyərsiz. Amma məsələn, ən məşhurları hansılardır? Hansı cəm isimləri tanıyırıq? Həmişə cəm isimlər. Spectacles. Spectacles. Onlar amma şeydir. Necə deyim? Spectacles nədir? Eynəkdir, düzdür. Paltarla əlaqədardır. Ümumiyyətlə, paltarların görürsünüz, əksəriyyəti kistəlidir. Trousers, şalvar, jeans, scissors, corab, bəli, alətlərdən scissors, qoşa hissədə qayçı, scales, tərəzi, burada hamısı scales, tərəzi, clearance, kəlbətin. Amma toplu isim deyirəm, toplu isim. Toplu isimlərdə məsələn üçün police, goods, malantə, cattle, malqara, poultry, cücə, gentry, zadəgan nəsli. Bayan çox düşən bunlardır, bu başda qeyd elədiyimlərdir. Stairs, pləkənlər. Bunlar heç mən testlərdə çox rast gəlməmiş, amma hər ehtimal qarşı əzbərliyin uşaqlar. Bunları da qeyd eləmişəm ki, magistratura donusunda biraz readingdə falan söz ehtiyatı biraz level, üst level səviyyədə düşür. Ona görə söz ehtiyatı vacibdir. Və doğrudan onu da deyim ki, lüğətdə hər dərs göndərəcəm. Asan sözlərdən çətinə doğru gedəcəyik. 504 words-ündə sözlərini əzbərləyəcəyik. O biraz bir iki aydan sonra verəcəm onları sizə. Neysə. Deməli, baxın. Bunlar əgər həmişə cəmdirsə, onda məsələn, polis desə bu doğru deyil. Düzdür mü? Polis cəmdir. Cəm ismin qabandı artikl ola bilər? Xeyr. Xeyr. Özü cəmdirsə, təzədən bunu es artıra bilərik kökünə? Xeyr. Aha. Amma belə diqqət edin. Police officer desəm bəs. Ucu burada officer iki isim yanaşıdırsa, bax belə yadda saxlayın ki, əgər iki isim yanaşıdırsa, əsas olan ikinci isimdir. Officer. Nədə officer? Zabit. Tək isimdir və buna görə də nə olmalıdır qarşısında? E artıqlı olmalıdır. A police officer. Amma desək ki, traffic police. Ucu necə isimdir uşaqlar? Cəmsin. Burada hocam yenə iki isim yanaşdırdı. Traffic isimdir, polis də. Traffic necə isimdir? Traffic polis ama cəmdir. İki isim yanaşı olanda ikinciyə baxmalıyıq. Aha, burada hocam cəmdir. Mən deyə bilmərəm ki, traffic polis. Bu doğru deyil. Burada uşaqlar, deməli, hansını deyəcəkdim? People. People yazmamışam mən bura. People, uşaqlar, people insanlardır, düzdür. Bir dəqiqə altı düşün. Ola bilməz yazmamış. Neysə, burada qeyd edeyim sizin üçün. Deməli, baxın. People, insanlar deməkdir, düzdürmü? People hansı sözün can formasıdır sizcə? Person. Ay, sağ ol. Person, a person. Bir şəxs cəmlələndə olur people. Bilmərəm də, a people, peoples. İnsanlar mənasında bu cəmlənmir, amma people-un bir də başqa bir mənası var. Nədir people? Xalq. Xalq, bəli. Xalq. Mənasında uca bu cəmlənə bilər. Bir xalq deyəndə a people, uca article-da qəbul edir. Xalqlar deyəndə nə olacaq? Peoples. Aydın da burada uca xalq mənasındadır. Yəni siz people article-la gördünüz. Cümlə içərisində, bəli, onun tərcüməsinə baxmalısınız, situasiya. Amma məsəl üçün test kimi yazır ki, bir people, tək iki people, üç people, ucu hamısı doğrudur da. Aydındır mı? Belə. Sonra, sifət, ümumiyyətlə, article nəyə aid bir nitq səsidir? Article nəyə aiddir? Değil mi? Məsələn, mən old man deyəndə, old man deyəndə, burada mən nəyə görə qoyacağım article? Mən təkdir. Burada nə olacaq? An old man. A, an article-ını təqdim edə bilirsiniz də. A, də, an, də, ikisi də eyni şeydir də, birdir. One rəqəminin sinonimidir. Sadəcə, əgər özündən sonraki isim
deyilikcə Saidlə başlayırsa ən. Amma deyəsiniz ki, bəs mən axı Samitləndir, niyə ən qoydum? Oca orada siz yanında duran sözə baxmalısınız. Old. Saidlə başlayıb deyə ən olur. Ən oldu mən. Aydındır? Deməli, mən belə deyə bilmərəm. Düzdür mü? Ən oldu. Bu doğru deyil. Yəni, sifətin qabağında isimsiz şəkildə artikl verə bilmərik. Amma bəzən siz sifətləri isimsiz şəkildə zə artiklindən gördünüzsə, zə old, the young, the poor, the rich. Bu, uca bunlar isimləşmiş sifətlərdir. Substantivləşmiş isimlər deyil, sifətlər deyirik biz bunlara və cəm isim kimi qəbul olunur. Xəbəri də cəmdə olur uşaqlar. Old qocadırsa, the old qocalar. The young cavanlar. The rich zənginlər. The wounded yaralılar. Belə gedir. Deməli, xəbərin cəm verməliyik. Baxın, the young are active today. Gənclər bugünlərdə, yəni ki, fəaldılar. Daha sonra dil adları ilə xalq adları eyni cür deyilir. Biz dil adlarının qarşısında artikl işlədə bilərik. Məsələn, mən belə deyirəm, I speak English, yoxsa I speak the English? Əgər language sözünün özünü işlədiriksə, də qoymalıyıq. İşlətmirsə, in English deyilir. İşlə, yəni, artikl qoymuruq. Düzdür. Düzdür, bizə artikl düşmür imtihan uşaqlar. Sizə ayrıca artikl sualı çox da olmayacaq. Sadəcə, niyə soruşdum? Yəni, bilirik ki, dillərin artikl olmadığına görə, biz bunların dil və xalq olduğunu necə fərqləndirək? English, Spanish, Chinese, Japanese, British. Əgər bunların qarşısında Z artiklı gördüksə, deməli bunlar topludur, xalqdır. Onda xəbərini necə verməliyik? Cəmdə verməliyik. Amma əgər heç nə yoxdursa, artiklsiz əziyyətdədirsə, onda dili bildirir. Məsələn, baxın, English deyəndə sadəcə is an easy language. Amma the English deyəndə the English don't like to talk about their age. Xəbəri üçün cəmdə verirəm. Aydındır. Belə, uşaqlar, kəmiyyət sözlərini mən gələndə keçəcəm sizə. Deməli, sadəcə burada niyə kiçik bir məlumat verməliyəm ki, çünki testlərdə var o isim bölməsində. Kəmiyyət söz deyəndə nə başa düşürdük? Bir az, bir neçə, çox, çoxlu. Biz burada sadəcə nəyi bilək? Bu iki qrup bana bilən sadəcə. Hansı kəmiyyət sözlərindən sonra sadəcə sayılma isim işlənir? Hansılardan sonra sadəcə cəm isim işlənir? Fisio. Çünki digərlər uca ortaqdır. Burada mən ümumi yazmışam. Uşaqlara harada qeyd eləmişdim. Deməli, hansılardan sonra yalnız sayılmayan isim işlənir? Bura yazın. Aha, baxın altına xətt çəkdiklərimdə, amma yenə də mən tam aydın olunsun deyə burada yazıram. Aha, deməli, hansılardan sonra yalnız sayılmayan isim işlənir? Kim deyə bilər? Kimin yazın? Much, sonra? Little. Sonra, nə deməkdir little? Biraz, little az. Hələ ki, bunları bilməyimiz bəsdir. Much, a little, little-dan sonra yalnız və yalnız uncountable, sayılmayan isim işlənir. Yəni, tutaq ki, testdə yazsa ki, much books, bu doğru deyil. Çünki much-dan sonra sayılmayan gələ bilər. Necə olmalıdır? Misal üçün, much, money. Many. Money sayılmır da pul. Hansılardan sonra yalnız cəm gəlir? Many. Few. Bəli. A few nədir? Biraz, bir qədər. Az. Few-dan biraz çoxdur, few daha az. Few ilə a little müsbət. Onu gələn dərsimizdə, yəni geniş məlumat verəcəm onlara haqqında. A little, a few əslində müsbətdir də. Biraz var, bir neçə var. Amma little few yox dərəcəsindədir. Sonra many, a few, several. Several nə deməkdir? Bir neçə. Elə gedə bilər. Bir sıra a number of-dur. Bir də both uşaqlar. Bunlardan sonra isə yalnız plural, yəni cəm isim işlənir. Plural yəni. Yəni tutaq ki, yazsa ki uşaqlar, many, tutaq ki girl, düzdür mü? Bu səhvdir məni. Səhvdir. Many necə olmalıdır? Girls. Yadda saxlayın, qarşısında rəqəm yaxud da hər hansı bir kəmiyyət bildirən söz varsa, mütləq o isim cəmlənməlidir. Yaxud da yazsa ki, many information, düzdür mü? Bu da səhvdir. Səhvdir. Bəli, çünki many-dən sonra sayılmayan isim gələ bilməz.
Bilmez. Aha. Belə. Nominativ sözlər. Nominativ sözlər nələrdir? Bir hissə, bir dilim. Bunu biraz yuxarı eləyim. Bəzilərini soruşum. Görüm hansılar bilirsiniz. Məsələn, a piece of nədir uşaqlar? A piece of. Bir parça. Bir hissə, bir parça düzdür. A slice of. Dilim. Dilim. Lump of. Lump yazılan. A lump of. Bir tikə. Bir tikə, bir parça. A lump of sugar. Okay, a loaf of bread. A loaf of bread. Dilim. Kəsi. Bir kömbə, çörək. Kömbə belə, məsələn, xəmiri yoğuran belə kömbə kimi qoyuruq kənara, elə bir şey kimi gedir. Daha sonra, a sip of eşitmişsiniz, a sip of, elə deyildiyim kimi də yazılır. A sip of water, a sip of... Qurtum, bir qurtum. Yes, bir qurtum. A drop of... Damcı, bir damcı. A bar of... A bar of soap. Çaklat, şokolat nə işinə, yəni bir parça şokolat kimi də, amma bütün şey... Bir plitka, bir paket kimi girdi. Bir plitka. A jar of, a jar of, bir bank. Jar, mürəbbəyə ilə işlərdə. A jar of, tək cümlə bölünə yox, başqa şeyinə də ola bilər. Prosesi bizim qarşımızda. A jar of jam, bəli, bir banka. Yəni, bunların mənalarını da əzbəliyin. Deməli, uşaqlar, bunlar bizə testə bir də hansı formada düşə bilər? Baxın, burada bir test nümunəsi kimi qeyd eləmişəm. Sizcə bunlardan hansı doğrudur? Biraz yuxarı qaldırım. Aha. Sizcə hansılar doğrudur? İki doğrudur. Beş də doğrudur. Bir, iki, beş. Bir, iki, beş derim. Aha, başlayalım. İki, beş doğrudur. Belə gidək. Bir doğrudur. Doğrudur. Xeyr. Səhvdir. Çünki a piece of... Sayıl mənalı. A, mənasını durdum. İbrahim, nəsə deyirdin? İsmət. Səsin deyirsən açıldın. Elə bizim dərsinə mal. Uşaqlar, a piece of-dur, a slice of-dur, a lump of-dur. Bunlar mayı bildirən simlərinə işləmir. A piece of advice deyə bilərsən, a piece of music deyə. Amma mayı varsa səhvdir bu. Mənaca səhvdir. Yani. Ona görə. Bir attıq. İki, doğrudur, a piece of advice. İki doğrudur. Bir istəmə, biraz məsləhət kimi gedir də sizinlə burada. Piece of advice düzdür. Hey. Artikl yoxdur orada. Niyə səhvdir? Piece is slice, a bar, a sip deyirəm, deməli sayılır. Sayılan simlər cümlədə, ümumiyyətlə sayılan simlər artiklsız dura bilərmi? Xeyr. Silent simlə cəmlənməlidir ya da artikl qəbul etməlidir. Boş formada durmur. Ona görə 3 səhvdir. 4 bəs. 4 düz olanda. 100. 5-də? 5-də düz. Düzdür. 2-yə görə görsünüz pieces. Buna diqqət edin. Nədən varsa cəmlənir. İndi bəziləri soruşur ki, bəs şeydir. Advice sayılır axı. Niyə burada rəqəm var? Uşaqlar. Pieces sayılır. Pieces görə. Of'dan sonraki ismin bu tərəfə adiyyatı yoxdur. Tu nəyin qarşısındadır? Peace'in qarşısındadır. Advice adiyyatı yoxdur tunun. 6 bəs? 6 səhvdir. A few pieces olsa düz olar. Bəli, a few pieces olmalıydı. A few cəmiyyətdə cəmlənir. Pieces verməliydik. Belə. İndi bunlar da gələn dəstəyəcəm. Kəmiyyətlərdə. Keçik possessive case. Genitive case, yəni ismin yəlikanlı. Yəlikanlı iki cür adlanır, həm possessive, həm də genitive. Niyə bura gəlir düşün? Bir dəqiqə. Aha, bu ismin yəlikanlı uşaqlar canlı və cansızlara görə fərqlənir. Yəni, canlı isim, cansızların yəlikanlı necə düzəlir? Cansızlar of düzəlir. Yəni, bizim in şəkilçimiz ingilis dilində of adlanır. Və biz bunu, məsələn, sadə bir misal götürək, otağın qapısı deyəndə yerlərini görsünüz, dəyişirik. Otaq ofdan sonraya, qapı ofdan əvvələ keçir və qarşılarında da mütləq zə olur. Ofla birləşən isimlərdə. The door of the room. Məsəl üçün, necə deyərik ki, kitabın səhifələri? The pages of the book. Yes, the pages of the book.
İndi keçdik canlılara. Cansızlarda da tək və cəminə görə fərqlənir bu yəlikal. Tək isimlərin yəlikalı necə düzələcək? Apostrofeslə. Cəmi isimlər, yəni məsələn götürək, my aunt, xalamın oğlu my aunt təkdə apostrofes olacaq. Xalalarım deyəndə aunts varsa, kökündə s cəm şəkilçisi varsa, sadəcə apostrof olur. Çünki bu ölçüyə görə artıq ikinci s-in yazılmasına ehtiyac duyulmur. Kökündən dəyişən cəm isimlər, men, children, oxen, bunlar apostrofeslə olur. Çünki kökündə s yoxdur bunların. Deməli, bütün isimlər apostrofeslə olur yəlikalı, sadəcə və sadəcə kökündə s cəm şəkilçisi olanlar apostrofla düzəlir. Sonra, insan adları cəmlənə bilməz, düzdür. Biz deyə bilmərik ki, tutaq ki, Browns, yaxud da Bobs, Toms, hansı halda cəmlənir ailə adını soyadı bildirəndə və loru dinlən deyim, daha doğrusu qrammatik cəhətdən deyim, əgər gördünüzsə adın qarşısında Z var, mütləq o sonunda S olmalıdır, Z Smiths. Və bu zamanda yəlikalı necə olacaq? Adam adının qabında Z varsa S, sonra apostrof. Smithlərin əvəzi Smiths, House. Belə. Sonra, ancaq uşaqlar, adların qarşısında Mr., Mrs., Miss, belə ləqəblər varsa, onda təkdirlər. Apostrofes olacaq. Sadəcə və sadəcə hansı halda S apostrof olur? Z olandır. Fisio. Qalan bütün hallarda insan adları təkdir, yəlikalı apostrofesindən verilməlidir. Aha, gəldik. Bəzi istisna insan adları var ki, onların, məsələn, onlar hansılardır? Birinci deyim, Hans, James, Charles, Dickens, Carlos. Bunlardan əlavə də ola bilər. Prosti mən xatırladıqlarımı qeyd eləmişəm. Bunlar uşaqlar, bu adların kökündəki es özünün esidir. Yəni, bunlar cəm deyil. Öz köküdür. Və bu isimlərin yəlikalı, bu adların yəlikalı hər kalda doğrudur. Həm Hans apostrof, Hans apostrofes. Yəni, hər kalda rast gəlsək, bu doğrudur. Belə, ümumiyyətlə, yəlikal özündən sonra nə tələb edir? Məsələn, Azərbaycan dilində də Leylanın sözünü cümlədə tək işlədə bilərəmmi? Leylanın mənası çıxır. İsim tələb edir, düzdür mü? İngilis dilində də elədir. Amma bəzi hallarda siz söz önüdən sonra, at-dı, to-dı, for-dı, söz önlərindən sonra apostrofesin nə onu gördüksə sonda, bu doğrudur. Burada gil mənasını verir. Məsələn, at Leylas, isim yoxdur özündən sonra, Leyla gildə. At my friends, dostlarım gildə. Məsələn, deyir, I went to my friends, dostum gilə getdim. Yəni, bunları yəni, bizə şərtdə testdə ki, choose a correct sentence in the possessive case desə, bu formanı doğru götürməliyik, isim olmasa belə. Sonra, məsələn, bu ifadələr qarşınıza harada çıxsa, yəlikalı kimi götürməliyik. Burada testdə nə cür verilə bilər uşaqlar? Birincisi, bunlar nədir? Sənət peşədir. Məsələn, baker nə deməkdir? Bakerin özü. Çörəkçi. Çörək bişirən. Butcher. Qəssab. Ət satan. Qəssabdır. Florist. Gül satan. Bunlara qarşı Z sonuna da apostrofes verəndə olurcu məkan mənaca. The bakers çörəkxana, the butchers ət dükkanı. Bəzən testlərdə belə yazırlar. Buna diqqət edin. Yazırlar S sonra apostrof. Bu səhvdir. The florist apostrofes belə olmalıdır. Aha. Gəldik possessive case-in maraqlı hissəsinə. Gözlüyüm belə bir şey. Ay. Mən burada bütün hamısını qaraldım ki, sizə suallar verə bilim. Aha. Deməli, bu mənsubiyyət bildirən hallara diqqət edək. Məsələn, deyirəm ki, Jane-in və Sam-in otağı. Bir də deyirəm ki, Jane-in və Sam-in otaqları. Otaqları. Otağı desəm, əgər bu otaq hər ikisinə də məxsusdursa, yəni ikisinin də otağıdırsa, onda apostrofesi sadəcə Sam-ə verir, yəni ikinci ismə. Əgər otaqları ayrı-ayrılıqdadırsa, onda hər ikisinə apostrofesi verməliyik. Aydındır. Qrammatik cəhətdən izahını deyim. Daha rahat yolu da tərcümən tuta bilmədik. Otağı, yəni tək isimdirsə orada tək isim, onda sadəcə ikinci isim də yəlik olur. Əgər cəm isimdirsə burada sonuncu isim, onda ikisində də yəlik olur. İndi belə bir sual verim.
Cümlə şəklində düşsə ki, Jane and Sam's room is light olar, yoxsa are light olar? Orada cəm xəbər is. Is. Aha. Is texting. Düzdür. Is olacaq. Çünki niyə? Xəbər ümumiyyətlə, bayaq dedik ki, söz önüdən öncəki isimlə uzlaşır, amma apostrofdan sonraki isimlə uzlaşacaq. Jane'in və Sam'in otağı. Görsünüz, əsas anlayış roomdur. Təkdədir, is olur. İndi, burada uşaqlar, roomun yerinə canlı isim qoysaq, desək ki, Jane'in və Sam'in kuzəni, dostu, friend, neighbor qoysu, relative qohumu, fərqi yoxdur da, istənilən canlı tək isim qoysaq, onda xəbər sizcə tək olar, yoxsa cəm olar. Yəni, agreement bölməsində belə testlər çoxdur. Məsələn, yazır ki, Jane and Sam's cousin is the doctor. Bir də yazır ki, Jane and Sam's cousin are doctors. Aha, hansını doğru götürərik? Hə, uşaqlar? Birincini doğru götürün. Təki? Əgər ikincini doğru götürmək üçün gerək Jane-dən sonra da apostrof S olsun, kazında cəmdə olsun da. Yəni, ayrı-ayrı şəxslərdən söhbət gedirsə, kuzənləri ayrı-ayrı adamlarsa. O, heç. Sən dediyin onda bu olmalıdır ki, Jane's and Sam's cousins ayrı-ayrılıqdadırsa hel olur. Deməli, uşaqlar, bu görsünüz ikisinin də qarşısında doğru. İkisi də doğrudur bu halda. Niyə görə? Birinci cümlədə adi qaydada baxırıq, qramatik cəhətdən. Apostrofdan sonra kisim kazın təkdir, iz olur. Bəli, bu 100% doğrudur. Yəni, Jane'in və Sam'in kuzəni. Sadəcə o kuzən həkimdir. Amma ikinci cümlə niyə doğrudur bəs? Çünki mən burada əndindən ayırıram, ayrı-ayrı fərd kimi baxıram. Burada deyirəm ki, Jane də həkimdir. Bir də Sam'in kuzəni həkimdir. Jane, kazın burada sadəcə Sam'indir, Jane'in deyil. Başa düşdünüz? Bəli, mənim. Deməli, bu yalnız canlılara aiddir ha. Məsələn, burada room olanda görsünüz, roomda sadəcə tək götürdü ki, niyə? Mən burada ayıra bilmərəm axı. Ayırsam görüncə mənasıdır. Jane də işıqlıdır, Sam'in otağı da işıqlıdır. Burada uca olmur. İstisna canlılara aiddir. Deməli, canlı tək isim verərsə burada xəbəri təkdə də cəmdə də götürməliyik. Yəni, ikisi də doğrudur. Cəmdə götürəndə ayrı fərdlər kimi baxırıq. Görsünüz burada məsələn, Jack and John's room sadəcə is large olur. Are large ola bilməz. Çünki room cansızdır. Uşaqlar, biz burada dedik ki, tək isim olanda sadəcə biri olur yəlikdə, amma burada bir istisna var. Əgər kiminsə və kiminsə saçı, hair, experience, təcrübəsi, success, uğuru deyiriksə, onda mütləq hər ikisində yəlik qəbul etməlidir. Camille's and Ariel's hair. Kamil and Ariel success. Niyə ikisi də yəlik olur? Çünki bizim saçlarımız, uğurlarımız, kəmələrimiz ayrı-ayrılıqdadır, fərqlidir. Aydındır? Belə. Bəli. Aha, indi buna başqa bir istisnaya keçək. Biz dedik ki, cəm isimdirsə, otaqları deyirəmsə, mütləq ikisi də yəlik olur. Burada yeni istisna var. Əgər burada canlı cəm isim olarsa, sadəcə canlı cəm isim. Onda ikisi də yəlik ola bilər, biri də. Yəni, baxın, həm Jane's and Sam's cousins deyə bilərəm, həm də Jane and Sam's cousins. Apostrofesi sadəcə Sam'ə də verə bilərəm. Cousins olsun, brothers olsun, sisters olsun, teachers olsun, fərqi yoxdur. Yenə burada Jane's and Sam's cousins deyəndə Jane'in də, Sam'in də kuzənləri, ikisinin də kuzənləri. Amma Jane and Sam's cousins deyəndə have come to the party. Burada da deyirəm ki, partiya Jane də gəlib, bir də Sam'in kuzənləri gəlib. Yenə ayırdı xayrı fərd kimi. Yenə kuzənlər burada sadəcə Sam'in oldu. Aydındır. Başa düşməyən var uşaqlar burasının. Eşidirsiniz mənim? Bəli. Səs donmadım, qırılmadı səsim. Xeyr. Hə, verin ki, mən bilim ki, mən eşidirsiniz. Arada elə biləm öz-özümə danışıram. Düzdür, başdan görürəm ki, biraz aktiv qurubsuz, yaxşı oldu. Deməli, uşaqlar, amma bir şey də deyim ki, anaları, mothers, fathers deyim zaman biz
heç vaxt, yəni bir dəfə olmur da. Mütləq ikisi də yəlik halda olmalıdır. Fikrimi tamam bir də deyim. Analara, ataları deyiriksə, mütləq ikisi də yəlik hal qəbul etməlidir. Niyə? Çünki mən burada uca ayırsam görün necə mənası çıxır. Deyirəm ki, Jane and, tutaq ki, bunda yoxdur da, pastoriz. Jane and Sam's mothers ya da fathers have come. Deyirəm ki, Jane də gəlib, bir də Sam'in əmi anaları gəlib. Uca bir adamın bir anası, bir atası var axı. Ona görə doğru deyil. İkisi də yəlik hal qəbul etməlidir. Bir dənə bu analar atalara aiddir. Aydındır. Belə. Burada necə yazmışam? Başa düşəcəksiniz. Bundan bu ifadədən tam belə cümlə şəklində verməmişəm. Bu aydın olacaqsınız uca. Bunu belə qaralayım. Yanda da yazıram ki, istisna. Belə. Bir sual vermək olar. Əgər bəs Jane və Sam'in eyni anda anası eynidirsə, bu zaman ikinci ayda olacaq yalnız. Apostrof. Onda deyirsən ki, Jane and Sam's mother. Apostrof eskisi verirsən, mother'ı da tək verirsən. Aydın da. Bəli. Aha. Sonra zaman məsafə, özü bitirirəm uşaqlar. Demək bu qədər qaldı. Zaman məsafə bildirən isimlərin yəlikalı necə olur? Yəni, bütün zaman zərflərimiz today, yesterday, next year, last week, yəlik halına apostrofisdən verməliyik. Today's meeting, bugünkü görüş. Yesterday's accident, next year's holiday. Belə bu şəkildə deyəndə, baxın, a day, bir gün deyəndə apostrofisdə təkdir, a day's travel. Amma diqqət edin, qarşısında rəqəm yaxud da five days, a few days, kəmiyyət var, şəhəzi s, sonra apostrof olmalıdır. Cəmlənib sonra apostrof qəbul edir. A few days, s sonra apostrof. Belə bir şey var. Düzdür, bu qəbula düşdüyünü xatırlamıram, amma kursun test kitabında var idi. Sınaqlara da ola bilər, sala bilərlər. Baxın, today's holiday, a today's holiday, a two holiday. Burada baxın, iki günlük tətil deyəndə, days niyə cəmlənib? Two-ya görə də. Two days holiday. Bu düzdür. Bu adi qaydada. Two days holiday də düzdür. Niyə? Burada bu artikl günə aid deyil uşaqlar. Holiday aid. Yəni, bir dənə iki günlük tətil. Bu, məsələn, çox da bu səyahətlərdə gedirik, bu tur paketlər, traveling şirkətlərində də uşaqlar gedirik, tur paket kimi götürürük. Bir həftəlik tutaq ki, tur götürdüm, yaxud da iki günlük götürdüm. Ona görə burada holiday-ə görə artikl verdik. Başa düşdünüz? Əgər rəqəmlə, əgər baxın burada da belə izahlı yazmışam, rəqəmlərlə day, year, month, week sözləri arasında defis verilibsə, onda o isim cəmlənmir. Görürsünüz, a two day, ortadakı defis var və cəmləndirməmişim. A two day, holiday. Aydındır, yenə buradakı bu artikl holiday aiddir. Başa düşdünüz mənim. Sonra, əgər isimlər arasında uşaqlar, isimlərin daha doğrusu qarşısında either or, ya-yadakı, neither nor, nənədəki, daha sonra both and, həm-həmdəki, not only but also, nəinki bu, hətta o, bu tipli bağlayıcılar varsa, onda mütləq ikisi də yəlik hal olur. Baxın, neither James nor Jane's parents. Niyə? Çünki hər ikisini ayrı-ayrı nəzər tutur. Görürsün, nə Jim'in, nə də Jane'in valideynləri. Belə. Son olaraq da uşaqlar, apostrof s, nəyin qısalmışıdır? Apostrof s eyni zamanda izin, vozun və həzin qısalmışıdır, düzdür mü? Və bir testlərdə bunların qarşıq salırlar ki, fərqləndirək. Necə fərqləndirə bilərik ki, bu apostrof s yəlik halın apostrofudur, yoxsa iz vozun həzin qısalmışıdır? Ümumiyyətlə, ismin yəlik halından sonra heç vaxt article, a and z və hər hansı bir yəlikə vədiyi my, your, his, her, our deyir, işlənir. İşlənirsə əgər deməli bu nədir? Is, was ya da has qısalmışıdır. Yox. Qurt qapı. Aha. Deməli, apostrof s-dən sonra hər hansı bir article, hər hansı bir yəlik əvəzliyi gördüksə, bu, is, was-un həzin qısalmışıdır. Yəlik deyil. Məsələn, baxın, əslində sifət də gəlsə də, zərf də gəlsə də yenə yəlik deyil.
Çünki ismin yerikalı özündən sonra nə tələb edir? İsim tələb edir, düzdürmü? Amma indi bir neçə nümunəyə baxaq. Tom's a little boy. Görsünüz, apostrof S-dən sonra artikl var. Всё, deməli bu izdir. Is a little boy. İndi bura baxaq. Məsələn, desək ki, Jack's handsome. Buradakı apostrof S nədir? Yerikdir yoxsa yox? Yerik deyil. Bəli. Sadəcə sifət izdir. Amma Jack's handsome brother is a student. Əgər o sifətdən sonra başqa bir isim verirsə, bu yerlikdir. Ya da daha belə yaxşı bir ipucu deyim. İkinci bir xəbər var. Görsünüz cümlədə iz var. İz varsa, o biləm ki, bura yerlikdir. Jack'in yaraşıqlı qardaşı deyir burada. Bu ipucu eyni zamanda buna da aiddir. Deməli, əgər uşaqlar, siz apostrof S-dən sonra ing-li fiil, id-li fiil, participle to formasında fiil, yəni kökündən dəyişən fiil gördünüzsə, buradakı bu apostrof S yerlik ola da bilər, olmaya da bilər. Bunu necə bilək? Cümlədə ikinci bir xəbər axtaraq. Deməli, bu fiillərdən sonra ikinci bir fiil, yaxud da to be-nin formaları is, was, are, were görürüksə, deməli, bu possessive case, yerlikdir. Əgər ikinci bir xəbər yoxdursa, yerlik deyil. Məsələn, baxaq bu nümunəyə, baxın. Birinci buna baxaq. Leonardo's exhibited paintings were amazing. Leonardo's exhibited her paintings in the gallery. Leonardo's exhibited paintings attracted everybody. Birinci cümlədə yerlik hal var mı? Bəli. Var. Var. Çünki xəbərim var. Bəli. Birinci bunu deyim ki, görsünüz apostrof S-dən sonra exhibited idili fiil verib. İdili fiil varsa, o jenə axtarıram, ikinci bir xəbər. Nə deməkdir exhibit? Sərgilənmiş. Sərgilənmək. Yox, ümumiyyətlə öz mənası sərgilənməkdir də. Were var. Bayaq dedim ki, is, was, are, were varsa xəbər. Onda bura yerlikdir. Burada exhibited sifət kimi gedir. Leonardo'nın sərgilənmiş əsərləri were amazing, möhtəşəm idi. İkinci cümlədə yerlik varmı? Bəli, yoxdur. Baxıram, görəm ki, sonra her onun paintings, rəsm əsərləri in the gallery qalarıydı. Başqa bir xəbər görmədim. Deməli, bu has-in qısalmışıdır. Has exhibited. Deyir ki, artıq əsərlərini qalarıydı, sərgiləyib. Üçüncü cümlədə bəs? Var. Yəlik var. Aha, nədən bildin? İlk xəbər var. Attracted. Bəli. Rəqa. Aha, attracted everybody. Burada görsünüz, idili fiil var. Deməli, bu yerlikdir. Yenə burada exhibited sifət kimi gedir. Leonardo'nın sərgiləmiş əsərləri hər kəsi cəlb etdi. Belə. Son olaraq da... Əlim, orada attracted-in xəbər olduğunu necə bildir? Attract nə deməkdir? Cəlb etməkdir, fiildir. Nədən bildir? Sonunda idi var. Aydın. Mən başa düşdüm, aydın. Fiil idi şəkilsiz qəbul edirsə, deməli, bu keçmiş zamanda xəbərdir də. Xəbər nə zaman olmaya bilər? Ta ki, məsələn, yuxarıda buna baxın. Belə bir şey yazmışdım. Hə, məsələn, Tom is going to spring next month. Baxın, desəkdir ki, o mənasızdır, amma belə bir şey desəkdir ki, Leonardo has exhibited paintings, ta ki, to attract. Burada, məsələn, uşaqlar deyəcək ki, müəllimə, bu yerlik deyil. Niyə? Çünki burada xəbər yoxdur. Demişəm ki, ikinci bir fail varsa, tubinin formaları varsa, yerlikdir. Bəli, burada fail var, to attract var, cəlb etməkdir. Amma to var qabağında. Fail cümlənin xəbəri olan da to-sunu itirməlidir. Aydındır. To-lu fail to xəbər deyil, qətiyyən. Başa düşdünüz mənim fikrim, uşaqlar? Bəli, mən. Ha. Bəli. Yəni, cümlədə fiil, tuğlu fiil ola bilər, amma o xəbər sayılmır. O fiil ya idi qəbul etməlidir, ya kökündən dəyişməlidir, ya will attract, ya köməkçi fiilindən işlənməlidir. Deməli, bu mürəkkəb isimlər dedik ki, editor-in-chief, mother-in-law, sister-in-law. Bu isimlərin yerlik halı necə düzəlir bəs? Dedik ki, cəmləndirəndə isə hər artırır. Cəmləndirəndə mother-in-chief, amma... Ama yerli halde.
Bəli, evet. Editor in chief, editors in chief, istər təkində, istər cəmində apostrofesi son artırılır. Çünki heç vaxt apostrofesi o yəlkal sözün ortasında işlənə bilməz. Yəni testlərdə bəzən editor apostrofesi belə verirlər, o qətiyyən doğru deyil. Uşaqlar, bu biz canlıların yəlkalını apostrofesinə verirdik də. Məsələn, Leylanın bacısı deyəndə belə deyirəm də Leyla's sister, düzdürmü? Deyə bilərəm mi? A sister of Leyla. Düzdür mü bu? A sister of Leyla olacaq. Təzən yenə Leyla'nın axırıdan S. Aha. Yəni siz a sister of Leyla belə olsa bu doğru deyil. Əgər olarsa siz ofdan sonra canlı isim gördünüzsə, o canlı isim mütləq apostrofes də qəbul etməlidir. Yəni həm of, həm də apostrofes. Yəni belə yadda saxlayın ki, qrammatik cəhətdən əgər ofdan sonra canlı isim yaxud da ad veribsə, ona apostrofes də verək. Məsələn, Leyla's sister deyəndə bu demək ki, Leyla'nın bacısı. Amma a sister of Leyla's Leyla'nın bacılarından biri belə gedir. Bu qədər. Bir də ki, bu heyvanlar, cat, pişiklər, nə bilim, itlər, nə də heyvanları apostrofeslə verirlər çox. Yəni, ikisində də görsəz bu səhv deyil. Apostrofes də doğrudur, of da doğrudur. Vəsəl. Bu qədər. İndi gəlin bunlarla bağlı testlərə baxaq. Nümunəvi testlərə. Bundan deyilsin, dərsi var. Hansını verək? Bir neçə test açmışam. Bunu gələn dərslərdənim. O bir uşaqları işlətdiyimi verim sizə də. Verirəm ekrana. Daha asanından başlayaq da. Belə. İndi məsələn, bir-bir mən sizə söz verəcəm. Siz özünüz səhvləri izah edəcəksiniz. Birinci elə adını gördüyüm Ayşədən başlayaq. Birincini Ayşə izah eləsin. İsimlə düzgün. Birincini oxum da mən. Choose a correct variant. Düzgün variantları seçin. Such clothes is good for traveling. Mən burada isim cəmdə olmadı da. Necə? Bu səhvdir. Çünki isim... Niyə səhvdir? Düzdən... Clothes cəmdədir. Ona görə xəbər cəmdə olmalı idi. Sağ ol. Yəni, baxın, belə tipli testlərdə, isimlə bağlı testlərdə uşaqlar. Artikla diqqət edək, diqqət edək. Mübtədə xəbər uzlaşmasına diqqət edək. Aydın da bir də ki, menidir, maçdır, kəmiyyətlərin necə isimlə işlənməsinə baxaq. Aha, closest cəmdir, is yox, nə olmalıydı Ayşə? A. Ağır olmalıydı. Deməli, bir səhvdir. Sonra İki wooden clothes keep us warm in cold weather. Mən burada closest cəmdədir, xəbər keep burada təşdə verib düzdür. Yox. Bir də özün deyirsən, closest cəmdir. Keep xəbəri təkdə verib. Bu düzgün cümlədir, bəli, bu düzdür. Amma sən səhv izah etdin. Keep tək xəbərdir ki, Ayşə. Keepdir, go'dur, play'dir. Fiyin sadə formada söyləyəcək. Bu cəmdə, yəni S olanda təkdə olur, keep olanda cəmdə olur. Aha. Burada yoxdur. İkinci doğrudur. Üç. Üç, the glass of the windows are broken. Mən burada ofdan əvvəlki ismə baxırıq da. Glass təkdə isə xəbər təkdə olmalıdır. Belə baxırıq. Glass tək, amma ağır cəm. Xəbər iz olmalıdır. Dördə glass is used for making lamps. Fisoda. Mən burada... Ayşə, 1-3 səhv oldusa, deməli 2-4 düzdür də. 2-4 düzdür. Gözünüz təkdədir, iz də təkdir. Belə, fidan... İkincini izah etsin. Oldu deməli cavabımız 2-4. Birinci cümlə this furniture, this cəmdə olan isimdən işlənməlidir. Furniture sayıla bilmir, ona görə səhvdir. Aha. İkinci düzdür. A piece of furniture deyə bilərik. Çünki A burada piece-ə görə qoyulur, furniture-ə görə yox. Aha. Üçüncü səhvdir, çünki furniture yenə sayıla bilmir deyə and işlədə bilmərik. Bəli. Dörd də düzdür. New furniture. Çünki burada heç bir artikl işlətməyib. 2-4. Ay, sağ ol, qəşəng. Sonra Fatimə, üçüncü. Sırayla gəlir.
Can I try on jeans? Burada A variantı səhvdir. Çünki pairs isə article, A article işlənməz. A, cəmdə article olmur. Aha. C variantı səhvdir. Çünki jeans cəmlik bildirən isim olduğu üçün təkdə işlənməz. Aha, these təkdə jeans. D variantı ilə elə səhvdir. Hansı? Çünki pairs D variantı. Çünki pairs cəmlik bildirir, amma this buna görə səhv çıxır, yəni cəmlik bildirməli təncinin. Sonra az istən sonra isim gəlmir, ona görə B variantını da çıxırıq. Qalır yerdə E variantı. Ən azı pair. Ən azır, ən azır uşaqlar testlərdə qarşımıza çıxır. Ən other. Other da digərdir. Bunu indi biz planlamada yenə keçəcəyik belə. Prosto burada söz kimi çıxa bilərik qarşımıza. An article olduğuna görə sadəcə bitişik yazılır burada. Another-dan sonra sadəcə sayıla bilən tək isim gəlir. Sayıla bilən tək. Görürsünüz, another pair, başqa bir cüt. Okey, cavab 7. Daha sonra sırada kimdir? Aytəndir. Aytən desin. Sonra Billure. Choose the correct variant. The police is looking for him. Bu da polis cəm isimdir. Ona görə xəbər cəmdə olmalıdır. Bir səhvdir. Nerede oxuyan idin? Necə? Sən ingilis dili müəllimi oxuyan idin xarici dillərdə? Yox. İngilis dili bölməsində oxuyuram. Ha. Senin aksiyonun çok kaşaydı. Belki kız da yakışıydı. Benim IELTS'ım var hem de bu arada. IELTS'ım bir talebe. İngilizce derslerine böyle koşulmanda garipken. devam edeyim. Bel buyur. Bir. Bir səhvdi. İki, all the information he read in the newspaper was interesting. İki düzdü. Çünkü information sayılmayan da təkdədir. Aha. Or hair need cutting. Bu da hair saç mənasını verdiyinə görə needs olmalıdır, təkdə olmalıydı. Üç səhvdi. All this advice. Advice sayılmayan isimdə, amma biz burada cəm isimlər təyin edildiyinə görə bu səhvdi, dörd səhvdi. The cattle are grazing. Cattle toplu isim olduğuna görə are düzdü, cəmdədir. Yes, well done. 2-5. Hamı aydın olur. Uşaqlar bir-birinizin digər uşaqların zahisi aydın olur da digərlərinə. Məncə təmiz izah edirlər. Heç mənim izahıma ehtiyac qalmır. 2-5. Sonra Billure. Birincidə deməli, yəlik alcəmdə olduğuna görə cəmdədir. Onun xəbər də cəmdədir. İkincidə hər kəsin cəmdə olduğuna görə cəmdədir. The exercises in the book is very difficult. İkinci səhvdir. Çünki xəbər cəmdədir. Yox, xəbər təkdədir yoxsa? Excess. Burada hara baxırdıq Billure? Ortada söz önü varsa, söz önü. Ha, söz önündən əvvələ baxırdı. Exercises cəmdir, amma is təkdir. Is təkdədir, o səhvdir. Üçüncüdə paper. Üçüncü düzdür. Xəbər cəmdədir. Baxdıq. İsim də cəmdədir. Hər kəs başa düşsün. Burada hara baxdıq? All sorts of paper. Of'dan əvvələ baxdım. Sorts, bir də bu. Aha, doğrudur. Demək, 1-3. 4-dəki səhv nədir onda səncə, Billure? 4-də... Səhvlik var. Məsələn, bu düzdür. The butchers, the bakers. Bunlar doğrudur. Və burada amma başqa bir səhv var deyə biz bunu doğru götürmürük. Sizcə, uşaqlar, hansı nədir? Hərəzi cəmlik bildirdiyi üçün. Aha. This yerine these olmalıydı. These were not. Aha, these were not the butchers. Baxın deyir, mən I found scales. Scales tərəzi də axı, tərəzi iki gözü var, cam demişəm. Ona görə, siz bu iki növbəti cümlədə these, that, belə ifadələr işlədəndə bu işarə vəzifələnir. Əvvəlki cümlədəki ismə görə qoyuruq biz onu. Scales cəmdirsə, bu deyəndə nəyə də zədə tut tərəzini də? Tərəzini cəm ismi nəyə nəvəz edərəm? These. These were not the butchers olmalıydı. Ona görə. Aydın damıya. Belə. Oldu 1-3. Sonra Nazənin. 6. Deməli, mənim birinci düzdür mənim. Çünki xəbərdən qabağa baxıram, cəmdədir. Ona görə düzdür. Aha, yəlik aldı. Məqqi təkdir. Tears, cəm, tears is isim. Okey, sonra 2. Nazən 2. Deməli, ikinci də düzdü mənimə. Yox, adam adının qarşısında Z varsa, görürsən, Cleary. Adam addı da, qarşısında D var. Nə etməliyik? Hə, cəmdə olmasın. S sonra. Hə, S apostrof, hə.
Sonra üçüncü deməli. Possessive case istəyirsə sırf yəliklərə diqqət et. Heç digərlərinə baxmaq ehtiyac yoxdur. Paris dog, doğrudur mu? Nazənin, adların yəlik halı necə olurdu? Adın. S apostrof mənimə. Niyə ki? Bax, bütün adlar apostrof esilədi. Təkdir çünki. Yalnız sansal da S apostrof ola bilər. Bax, ikidəki kimi Z varsa. Yəni, hə, qarşısında Z olarsa. Z varsa. Ona görə bu doğrudur. Üçüncü doğrudur. Hə, bir üçdə. Bəs onda dörddə səhv nədir? Burada apostrof S nəyi bildirir? He has gone. Çünki ümumiyyətlə yəlik aldı yəni. Yəlik kökün artırılmalıdır, ismi artırılmalıdır, düzdür mü? He am əvəzlikdir, he, she-dir, this is desə, that's desə, orada jonlar əvəzlikdir. Beşdədir səncə niyə səhvdir? The sea is dangerous today. Orada izdir mənə. Dangerous nədir? Dangerous nə deməkdir? Təhlükəli. Deyə izdir. Belə oldu. 1-3 A variantı. Keçdik İbrahimə. Deməli, match the words the given sentence. Deməli, birincidə 8-də. My grandmother 8-im. Hə, 8-də. Çünki o söz idi. Bilən burada sözləri soruşum uşaqlar. Birinci tail nədir? Ümumi. Quyruq. Quyruq. İkinci tail. Nağıl. Nağıl. Taylor. Dərs. So, keçsək gizə. Birincidə polis cəmdədir. Burada R-dır, bu düzdür. Yox, bax, uca bir dəqiq. İbrahim, police officers deyir. Police officers. İki isimi yanaşıq. Hə, Z var deyə, Z təşdə işlənirdi, o səhvdir. Ay, sağ ol. Ümumiyyətlə, iki isimi yanaşıq, onda ikincisinə bax, officers-a bax. Cəmdə onda ikinci düzdür. Burada da polisi cəm eləyiblər, o da səhvdir. Polisi solanmaz, düzdür. C də səhvdir. This officers olmaz. This tag, officers jam. Onda D-dir. Cavab. Bəs Y-də səhv nədir? Y-də officers S artmayıblar. This-nə cam olmalıydı. Ha, həm o, həm də policies. Fikir ver, policies. Hə, o da var, hə. Doğru. Deyirsən, Mir Hüseyin, 9. Mir Hüseyin. Bəli, bəli. Mirgani de mənim. Mirgani? Yox, o Mir Hüseyin dedi. Mir Hüseyin danışmayasan sən. Yəni, sən de danışdıracağım. Mir Hüseyin. Yoxsa burada deyilsən. Məlim buradayım. Hep prost gələn səfər danışaram da. Danışmaq istəmirsən indi. Yox, mənim xeyr. Qulaq asmaq daha sıxıcıdır axı. Məsələn, iştirak edəndə aktiv olur dərs. Yaxşı, Mirgani zah eləsin. Mənim which of the given expense and incorrect. Mənim Z weeks vacation. Mən bu düzdür mənim. Bəli. 3 sonra ikincidə mən özü cəmlənib sonra S apostrof qoyublar. Səhvdir, iki səhvdir. Apostrof S olmalı idi. Kökündən dəyişəndə. Kökündən dəyişəndə. Z Browns mə adlardan apostrof S olur. House bu düzdür mənim. Z varsa S yox. Adam adlarında qarşısında D artikli varsa S, sonra bir dənə bu aldı cəmləndir. The Browns apostrof. Everyone apostrof is which, mən bu düzdür. Olur 1-4-də, 2-3 səhvdirsə, bəli, 1. Y variantı. Pakizə. Pakizə, necəsən, yaxşısan indi? Normal. Düzəlir vəziyyət. Yaxşı danışarsın. Sən onu izah elə. Xatırladın ismim? Hə, hə, xatırladım. Mən keçmişim. Mən təkrar olu yaxşı. Aha. Burada Y variantıdır da, onda, hə? Stəsin lav olmalıdır da, apostrofes. Bir dəqiqə, necə sən A-nı deyirsən, izah edirsən, bir dəqiqə başa düşmədim. Yox, variant deyirəm, o düzgün variant orada Y variantı olmalıdır da, hə? Yox. Apostrofes dedik ki, yəlik al, heç o sözün ortasına girə bilməz. Həmşə... Hə, doğrudan neyim? Bəli, elə avtomatik ona görə nə atmalıyam? D-ni, y-ni. D-ni, y-ni. Atırıq, çünki ortada tutanır. A, B, C qalır. Aha. A düzdür. Şeydə. A-da.
Your sisters-in-law's dress are wonderful. Hmm. Düz de. Birinci pakisi bir şey soruşun. Bu mother-in-law, sister-in-law. Bu isimlerde yerlik aldı, apostrof. Bu nece olurdu? Yani yerlik alarda harar tırırdık. Sonra artırırıq da apostrof s olmalıdır. S apostrof olmalıdır. Yok yok. Mesela bu səhvdir. S apostrof yeri apostrof s olmalıdır. Çünkü onsuz da bu cəmlənib də sisters in law'dur. Cəm şəkilçisi buradadır sisters'ın qarşısı sonunda. Burada apostrof s olmalıdır. Beyni dattıq. Qaldı a, a da dus a ilə c. Hansı doğrudur səncə? Nə? Cəmdirsə onda orada c düzdə. Ay sağ ol. Məsələn, A'da səhvlədi, dress tag'di, is olmalıydı. So, aydın uşaqlar isim bölməsi. Düzdür, bu çox da çətin bir bölmə deyil. Daha doğrusu, biz baxdığımız bu testlər çox da çətin deyil idi əslində. Normal səviyyədə testlər idi. Birinci, deməli, biz vəsait kiminə götürürük? Test toplusunu götürürük. Asandan çətinə doğru da. Yəni, birinci asan tipli, daha sonra çətin tipli işləyəcək. Əgər istəyirsiniz alın 2019 bu test toplusudur. İstəyirsiniz ala bilmirsiniz ya da almaq istəmirsiniz, məndə PDF-i var. Test toplusunu ona ataram. Prosesə görə deyirəm ki, kompüterdən işləmək, telefonla işləmək biraz çətindir də. Kitabın özünü ala bilərsiniz. Oradan nəm bölməsini verirəm. İlk 44 testi işləməyin. O çox da lazımsız bir bölmədir. 3 C-yə bölüblər də elə bilin onu. Morfolojikalı, nə bilim, nə belə bir şeydir. İlk 44-ünü yazmırsınız. Sonraki 92 və 86-lıq testi. Yəni, noun, possessive case-i də yazmalısınız. Yerlikalı formalarında. Sonra, məsələn, söz atacağım, ondan deyəcəm, iki səhif öyrənəcəksiniz. Və növbəti dərslər artıq necə olacaq? Dərsdə başlayan kimi reading. Daha doğrusu, online dərslərdə birinci reading işləmirəm. Ənənəvi dərslərdə uşaqlar gələndə birinci reading sonra dinləmə, amma sizdə testlərə baxarıq, sonra mətn test işləyəcəyik, dinləmə işləyəcəyik, artıq daha maraqlı olur, siz işləyəsiniz, siz aktiv olasınız. Belə, aydındır, bu qaydanı da göndərəcəm qrupa, testləri yazın, sözləri öyrənin, əlavə də quizlərdir, reading, listeningdir, dərsdə işləyəcəyik, rekordu dayandırım da oradan. Bu qədər. Hardlum hara kimi verdiniz? Testin ilk 4 dənəsini vermədim. Sadəcə, amma digər hamısını verirəm. İlk 44-ünü yazmırsınız, qalan bütün nə onu yazırsınız.